Teknodip'te teknoloji yeniliklerle buluşacaksınız. Bugün sorularınızı cevaplayacağız. Ve Teknodip'ten hamya salam. Uşaq oyuna pul yükləyib. iTunes'dan pul çıxıb. Onu necə geri qaytarmaq olar? Bunun üçün ayarlara daxil oluruq. iCloud bölməsinə keçid edirik. Burada abunəlikler bölməsi var. Gördüyünüz kimi burada məndə heç bir şey yoxdur, heç bir abunəliyi yoxdur. Sizdə olarsa abunəliyi ləğv edə bilərsiniz. Keçirik ikinci sualımıza. iPhone'da WhatsApp'a göndərilən konum vasitəsilə necə bot çağıra bilərik? Bunun üçün bizə lazım olan Google Maps'dir. Gələn konuma daxil oluruq. Paylaş düyməsi və burada Google Maps görürsünüz. Bura daxil oluruq. Avtobus var burada, maşın var, piyada var və burada görürsünüz Bolt. Basırıq və budur. Növbəti sualımıza keçid alırıq. Ekran kayda edərkən səsimi də yazmaq istəyirəm. Bunu necə edə bilərəm? Bunun üçün biz Control Center'a keçirik. Screen Recording'in üzerine basılı saxlayırıq. Aşağıda gördüyümüz kimi mikrofon düyməsi var. Və budur, səsimiz artıq yazılır. Bugünlük bizdən bu qədər. Emin, bu iPhone'u nətər edeyim tez bazarmaq üçün? Bunun üçün keçid edirik Telegram'a. Telegram'dan botumuz var, rahat yüklürük. Sökəsirik başsalam. Telegram'a keç. Bunun üçün Telegram'a keçirik. YouTube Music Bot aktarış veririk və belə bir işarəli botumuz çıxır. Buradan istədiyimiz musiqi adını yazırıq və danışmaq nəzər. Sən alın kaç. Keçir bu yaşı. Payam Türk dostum. Axtarış veririk və hazırdır. Və beləliklə istədiyiniz musiqini Telegram vasitəsilə rahat dinləyə bilərsiniz. Emin, çox sağ ol. Bunu başa düşdüm. Bəs yaxşı, Telegramı necə düşdüm? App Store'um yoxdur. Telefonu dünən almışam. Bunu da yəni başım çıxır iPhone'dan. Bunun növbəti videolarda bir yerdə izləyicilərimizlə bölüşərik. iCloud necə açılır, App Store necə açılır, necə qeydiyyatdan keçmək lazımdır. Sizə bir dəfə elədik, bəsdir. Abunə olub bəyənməyi unutmayın. Növbəti videolarımızda görüşənədək.